İşğaldan azad edilən ərazilərimizdə işləyən mütəxəssislərin aylıq vəzifə maaşına əlavələr hesablanacaq. Yenilik bununla bitmir. Onlar üçün bir sıra güzəştlər də tətbiq ediləcək. Məqsəd işğaldan azad edilmiş ərazilərdə əmək bazarının formalaşdırılması və ixtisaslı işçi qüvvəsinin həmin bölgəmizə cəlb olunmasıdır. Yeni ildən etibarən işğaldan azad edilən ərazilərdə çalışanlar üçün stimullaşdırıcı mexanizmlər işə düşəcək. Mütəxəssislərə hər il 5 gün əlavə məzuniyyət, ildə isə bir dəfə 600 manat müavinət veriləcək. Bəs görəsən güzəştlər hansı şərtlər əsasında tətbiq ediləcək? Peşə, orta ixtisas və ali təhsil haqqında dövlət sənədi olan və 5 il müddətində ən azı 2 il öz ixtisası üzrə çalışan mütəxəssis. Yəni, bu artıq mütəxəssisdir. Yəni, fəhlə də ola bilər. Şərtlərdən biri mütəxəssislərlə bağladığı, əmək müqaviləsi bağladığı işə götürənlərin işğaldan azad olmuş ərazilərdə vergi uçotunda durması. İkincisi, mütəxəssislərin əmək müqaviləsi üzrə bağladığı iş yeri bilavasitə həmin ərazilərdə mövcud olması, yerləşməsi və üçüncü mütəxəssislərin işğaldan azad olmuş ərazilərdə məskunlaşmasıdır. Daha bir yenilik isə işə götürənlər tərəfindən ödənilən sığorta haqları ilə bağlıdır. Bu, dövlət hesabına subsidiyalaşdırılacaq. 2023-cü ildən 2026-cı ilə qədər sığorta haqqının 100%, 2026-dan 2029-cu ilə qədər 80%, 2029-dan 2031-ci ilə qədər 60% və 2031-ci ildən 2033-cü ilə qədər 40% məbləğində sığorta haqları dövlət büdcəsi vəsaiti hesabına subsidiyalaşdırılacaqdır. Fiziki şəxslər, torpaq mülkiyyətçiləri, ali fermer təsərrüfatları üzvləri isə onların sığorta haqları 100% məbləğində subsidiyalaşdırılacaq. İşğaldan azad edilmiş ərazilərimizdə işlərə cəlb edilən əcnəbi mütəxəssislərə isə 5 il əmək miqrasiyası kvotası tətbiq edilməyəcək. Onlara iş icazələrinin verilməsində də güzəştlər olunacaq. Zümrüd Tahirqızı, Allahverdi Allahverdiyev, ATV Xəbər.